Yol hərəkəti təhlükəsizliyinin təmini, xüsusilə də yollarda piyadaların həyat və sağlamlığının qorunması məqsədilə dövlət yol polisi əməkdaşları tərəfindən nəzarət profilaktiki tədbirləri keçirilir. Tovuz rayon polis şöbəsi dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən bu istiqamətdə piyadaların daha sıx istifadə etdiyi yollarda təhsil, tibb və digər müəssisələrin qarşısında təşkil olunan reydlər zamanı mövcud piyada keçidlərindən istifadə etməyən piyadalar saxlanılaraq onlarla maarifləndirici söhbətlər aparılıb. Həyat və sağlamlıqlarının qorunması üçün qaydalara riayət etmələrinin vacibliyi izah edilib. Xəbərdarlıqlara rəğmən piyada keçidlərindən istifadə etməməklə həyatları ilə bərabər digər hərəkət iştirakçıları üçün real təhlükə yaradan piyadalar barəsində inzibati protokol tərtib olunub. Bundan başqa monitoring zamanı piyadalara yol verməyən sürücülər aşkar edilib ki, həmin sürücülərə qanunun tələbləri izah olunub, bir neçəsi barəsində inzibati protokol tərtib edilib.